Bərci bəy, siz özünüz də Kəlbəcərdənsiniz və Kəlbəcər artıq düşmən işğalından azad edilibdir. Bu münasibətlə təbrik edirik sizi də. Kəlbəcərdə insanların məskunlaşması üçün zəruri olan hansı addımlar ilk olaraq atılmalıdır? Yəni, hansı mərhələdən başlanılmalıdır o proses? Mən hesab edirəm ki, birinci yol məsələsi həll olunmalıdır. Çünki bizə Kəlbəcərə 3 istiqamətdə yol var. Gəncə, Toğana yolu, Murovdağ aşqımını aşmaqla. Keçmiş Sovet dövründə, yəni biz Ağdərə yolundan istifadə edirdik, Tərtər Ağdərə yolundan və Laçın. Üçüncü yol isə 1988-ci ildə hadisələr başlayandan sonra Laçın istiqamətində də, Laçın yolundan da istifadə etdik. Bu iki yol çox əlverişsizdir. Birincisi Laçın yolu, Laçın dəhlizdə hələ üçün məramların nəzarətindədir. Orayla gəlmək qeyri-mümkündür, yəni çox uzaq düşür. İkincisi, Murovdağ yolu 3724 metr dəniz səviyyəsinə döndürdü. O aşırma aşmaqla dağılmış, ərazisi 3000 kvadrat kilometr olan Kəlbəcəri yenidən bərpa etmək çox çətindir. Amma hal-hazırda hesab eləyirəm ki, nəticə budur ki, Kəlbəcər bizdədir. Mən həmişə torpaq həsrəti ilə yaşamışam və bu Kəlbəcər işğal olunanla bir an, bir saat, heç vaxt Kəlbəcərə yadımdan çıxmayıb, yəni mən tanıyanlar da bilir, real olaraq. Biz nə qədər tez məskunlaşmağa başlasaq, bir o qədər yaxşıdır. Birinci hesab eləyirəm ki, kim ki öz hesabına, tutaq ki, içimdən qarışıq, mən belə hesab eləyirəm, dövlətdən heç bir yardım almadan, yardım istəmədən, dağılmış evlərimizi bərpa eləmək, həmin şəxslərə şərait yaradılmalıdır, sənədləşmə aparılmalıdır və həmin şəxslərə imkan vermək lazımdır ki, yaşadıkları ərazidə, evlərdə, torpaq üzərində həmin əraziyə uyğun olaraq öz hesablarına tikinti aparsınlar, ev tiksinlər, öz hesablarına, yəni dövlət birinci növbədə onlara şərait yaratmaq lazımdır. Bu sənədləşdirmə işlərdir, digər tutaq ki, sərəncamlardır, digər sənədlərdə qanuni operativ işləməlidir icra orqanları. Əmlak komitəsi, onun yerli bölmələri operativ işləyib verməlidir və şərait də yaratmalıdırlar ki, artıq mən hesab edirəm, may ayından artıq həmin şəxslər öz hesablarına dövlətin heç bir dəstəyi olmadan öz hesablarına həmin tikintilərə başlasınlar. İkinci növbədə, yəni real bu sadı, minlərlə qaşqın var ki, 10 minlərlə qaşqın var ki, hal-hazırda yarım zirzəmlərdə yaşayırlar, qəzalı binalarda yaşayırlar, heç bir şərait olmayan, real. Yəni, adam var ki, tutaq ki, burada da yaşayır, başqa yerdə də evi var. Amma real orada yaşayanları birinci növbədə onları köçürtmək lazımdır. Üçüncü növbədə hesab eləyirəm ki, binalar tikiblər məcburi köçkünlər üçün. Həmin şəxslər, onlar dövlət mülkiyyəti müvəqqəti istifadəyə verilib, həmin şəxsləri köçürmək lazımdır və həmin şəxslərin də evlərini, mənzillərini, şəhid ailələrinə, imkanı olmayan şəhid ailələrinə vermək lazımdır. Əgər həmin şəxslər tutaq ki, qayıtmaq istəmirsə, onda dövlət onlara verdiyi evi əllərindən almalıdır. Bəli, günlər imkanı var, Bakıdan gedib ev alacaq, hər kəsin istənilən yerdə yaşayış seçmək hüququ var. Gedib ev alacaq, yaşayacaqsa yaşasın, amma dövlət hesabına qalıb, təzdən tutaq ki, işğal olunmuş, o cümlədən Kəlbəcəri qayıtmayacaqsa, ona dövlət şəraiti yaratmalı deyil. Şəraiti azad olunmuş, işğaldan azad olunmuş torpaqlarda yaratmaq lazımdır. Digər tərəfdən imkanlı şəxslər var, biznes təsərrüfat, biznes qura bilərlər, onlara yüksək səviyyədə şərait yaratmaq lazımdır ki, mənim fikrimcə bütün bunlardan sonra dövlət də yəqin ki, infrastrukturu, sudu, tutaq ki, elektrikdir, digər məsələlərdə infrastrukturu bərpa eləməyə başlamalıdır. Bu şərtlərlə mən hesab eləyirəm ki, nə qədər tez məskunlaşsaq, bir o qədər yaxşıdır və ilkin məskunlaşma artıq bu il biz başlamalıyıq. Bunun üçün dövlət şərait yaratmalıdır. Yuxarıda göstərdiyim şərtlər daxilində. Və
Fərid bəy, Kəlbəcər işğaldan azad edildikdən sonra müxtəlif insanlar Kəlbəcərə artıq getdilər və gəldilər. Oradan video təsvirlər, görüntülər, şəkillər kütləvi mətbuatda, sosial şəbəkələrdə yetərincə yayıldı. Bəs siz necə Kəlbəcərə getməlisiniz, bu nədir? Mən 27 il Kəlbəcər həsrəti ilə yaşamışam. Hər dəqiqə, hər saat, heç vaxt yadımdan çıxmayıb. Bunu məni tanıyanlar da bilir, jurnalistlər də bilir, ictimai nümayəndələr də bilir. Yəni, o Kəlbəcər mənim üçün bir həsrətdir. Mən dünyanın ən möcüzəvi, ən xoşbəxt yerini Kəlbəcər hesab edirəm. Təsəvvür edin ki, mən neçə illər bu həsrətlə yaşamışam, yazmışam, yaratmışam. Mənim yeganə ən böyük arzum Kəlbəcərdir. Təəssüf ki, ilk başda iki dəfə getmişəm, imkan yaratmayıblar. Daxili İşlər Naziri Cənab Ramil Yusubova müraciət eləmişəm. Prezident Cənab İlham Əliyevə müraciət eləmişəm. Yəni, qanun qarşısında hamı bərabərdir, amma burada bir nüans var ki, mən o həsrətlə yaşamışam. Mənim sadəcə yaşadığım yerdə, həyətimizdə bütün hər bir kvadrat metri xatirimdədir, çünki yaşamışam. Yüzlərlə meyvə, ağaclar olub, onların da yeri yadımdadır. Mən başa düşə bilmirəm. Yəni, mən bir daha müraciət elədim ki, yəni dağılmış evlərə, deyirlər evlərinizi dağılıb. Deməz ki, saatlarla oturub o anları yaşamaq istəyirəm. Mən başa düşə bilmirəm. Müraciətlər deyirlər, heç bir xeyri yoxdur. Və nəyə görə mənə qarşı bu münasibət də başa düşə bilmirəm. Amma gedən şəxslər haqqında bəzi məlumat, onlar Kəlbəcəri görməyib, Kəlbəcəri yaşamır. Düzdür, hər yer, Azərbaycanın hər yeri bizim vətənimizdir. Amma 2005-ci il hadisələrində, 2005-ci ildə qondarma Dağlıq Qarabağ Respublikasının prezidentinə, cənab prezident deyə müraciət edən şəxs gedir. 2005-ci ildə deməli, bir dənə Xocalı neçə sayıd ermənilər yaradır. 4 nəfərə istinad edirlər ki, Xocalı hadisələrini Azərbaycanlılar, həmin Azərbaycanlılara törədiblər. Həmin şəxslər təsəvvür elə, gedir, mən gedə bilmirəm, mən başa düşə bilmirəm. Bu münasibəti mən başa düşə bilmirəm. Daxili İşlər Nazirinə də müraciət eləmişəm, mətbuat xidməti ilə də danışmışam. Söz verdilər, gedəcəksiniz. Bu ÖGEY münasibəti nəyə görə lazımdır? Yəni, insanın bəzən hisslərini də başa düşmək lazımdır ki, bu insan o arzu ilə yaşayır. Mən dağılmış evimizi başa düşürəm, evimiz dağılıb. Onu evoçu, bir başqa məsələdir, onu demişəm ki, yəni, müəyyən çəkilişlər də aparıb, Avropa Məhkəməsinə verəcəm birbaşa Ermənistan Respublikasını. Amma mən gedib görmək istəyirəm. İnsana qarşı, indi mən də Azərbaycan Respublikasının vətəndaşıyam, qanun qarşısında hamı bərabərdir. Niyə Kəlbəcər haqqında təsəvvürü olmayan, Kəlbəcər ağrısını çəkməyən, insanlar gedir, mən gedə bilmirəm, niyə? Heç vaxt Kəlbəcərdə yaşamayan. Mən bu məsələləri, bu münasibəti başa düşməm, heç vaxt başa düşməmişəm və yenə də artıq müraciət eləməyin də mənasını görmürəm. Bilmirəm nədən qaynaqlanır, ya mənim ictimai-siyasi fəaliyyətimə görədir, bilmirəm, mən bu suala cavab tapa bilmirəm. Amma mənim üçün çox ağırdır, çox əsəb yaradır, stres çəkirəm. O torpağı görmək istəyirəm də, başa düşmək lazımdır. Buna şərait yaratmaq bir aydır, 20 gündür müraciət eləmişəm. Yazılı ərzəm olur, narahat olma gedəcək. Nədir bu ÖGEY doğmalıq münasibət? Yəni, mən tutaq ki, adam şəxs var ki, deyir ki, soyuqdur. Mən onu sonra gedərəm yazdım, amma mən o istərlə yaşayıram. O arzu ilə yaşayıram ki, mən 27 il, artıq 28 il tamam olacaq. Mən o torpağı görüm. 27 il, artıq aprel ayında 28 il, 9 ay keçib də, 27 il, 9 ay. Mən deyib görmək istəyirəm. Niyə şərait yaratmırlar, niyə icazə vermirlər? Mənim üçün qeyri-məyyəndir. Ümid edirik ki, bu çəkilişimizdən sonra aidiyyətə qurumlar bu məsələyə obyektiv qiymət verərlər, sizin getməyiniz təmin olunar. İnşallah.